atəşkəs razılığından sonra hazırda cəbhə xəttində vəziyyət gərgindir. Ordumuz cənub və şimal istiqamətində irəliləməkdə davam edir. Əskərimiz hər qarşı uğrunda mübarizə aparır, düşməni məhv edir. Bugün hərbi hava qüvvələrimiz də uçuşlar həyata keçirərək düşmənin 41-ci əlahiddə artilleri alay bölmələrinə aviazərbələrə məruz qoyub. Geri çəkilən düşmənin bu istiqamətdə də mövqeləri nəzarətimiz altına keçib. Bundan əlavə düşmənin hava hücumunda müdafiə sistemləri də məhv edilib və döyüşlər bütün istiqamətlər üzrə davam edir. Onu da qeyd edək ki, bugün Azərbaycan Respublikasında akreditə olunmuş xarici hərbi attaşələrə və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün keçirilən brifingdə Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi General-Mayor Hüseyn Mahmudov bildirib ki, Azərbaycan öz vətəndaşlarının təhlükəsizliyini təmin etmək üçün əks həmlə əməliyyatına başlayıb. Əks həmlə əməliyyatı beynəlxalq hüquq normaları çərçivəsində həyata keçirilir. Azərbaycan ordusu yalnız Ermənistanın hərbi texnikasını hədəfə alır. Lakin Ermənistan tərəfi Azərbaycanın mülki əhalisini hədəfə alır, hətta təmas xəttindən uzaqda yerləşən şəhərlərə raket atır. İdarə rəisi onu da qeyd edib ki, bugün Ermənistan Azərbaycanın qədim və böyük şəhərlərindən olan Gəncəni raket atəşinə məruz qoyub və nəticədə xeyli sayda mülki insan həlak olub, xəsarət alıb.